Medical Media təqdim edir. Həkimin əsas işi lazım olan an təcili tibbi yardım göstərməkdir. Amma hər bir pasiyent evdə öz qan təzyiqini ölçə bilirsə, qanda şəkəri yoxlaya bilirsə və bunu tənzimləyə bilirsə, niyə də siz pasiyentlər bizə kömək etməyəsiniz? Onda bizim işimiz də asanlaşar. Çünki daha vacib və daha qorxulu xəstəliklər var. Altda yatan törəmələr, səbəbsiz sonsuzluqlar. Bu haqda bugün danışırıq. Xoş gördük hər birinizi. Salam Həyat efirdədir. Əziz tamaşaçılar, bugünkü mövzu və bu problemi aradan qaldırmaq üçün Cəfəri mikromakro elementlərdən zəngindir və böyrək üçün, pəsidik hissəsi üçün çox gözəl bir effekt verir. Belə bir diaqnoz qoyulur, səbəbsiz sonsuzluq. Çox mürəkkəb bir mövzuya toxunuruq. Qohum nigahlarda daha sıx rast gəlinir. Əmi qızı, əmi oğlu evlənə bilməz, xala qızı, xala oğlu evlənə bilməz. O nəsildə eyni xəstəliklər döldə çıxmaq şansı çox artır. Niyə sağlam olan xanım hamilə qala bilmir? Yoldaşı da ailə qurur, qadının özü də ailə qurur. Hər ikisinin digər cütlüklərdən övlad sahibi olurlar. Qadınla kişinin bir-birinə uyğun, bədənin uyğun gəlməməsidir. Bunun qarşısını xanım olaraq peyvəndlə ala bilirsən, niyə də istifadə etməsin? Hipofizin adenoması haqqında danışırıq. Hormonların demək olar ki, hamısı ya burdan sintez edilir, ya da bədəndəki bütün hormonların sintezi burdan tənzimlənir. Və ən göyçək insanlar belə çox iyi bəcər bir hala çevirirlər. Çox kiçik bir pəncərədən girərək bu adenomanı xaric edirik. Ciddi şəkildə tam normal həyatlarına geri dönür xəstələr. Ekrana yaxın əyləşin. Mən bugün sizə südün sterilizə və pasterilizə qaydalarının hamısını açıqlayacağım. Bəs biz hansı qablarda südü qaynatmalıyıq? Bəli, düzgün eşitdiniz. Bu da südün tərkibinə çox təsir edir. Salam, əziz tamaşaçılar. Yaşıl Həyat rubrikası sizi salamlayır və gözəl istirahat arzu edir. Əziz tamaşaçılar, bugünkü mövzu ən çox narahat edən qadınları əsas sistitdən söhbət açacaq. Sistit sidik kisəsinin selikli qişasının iltabıdır. Səbəblər çoxdur. Əsas iltab və mikroblardır, bakteriyalardır. Və bu problemi aradan qaldırmaq üçün sizə lazım olacaq C vitaminlə zəngin olan, D3 vitaminlə zəngin olan, B6 vitaminlə zəngin olan meyvələr, gilə meyvələr. Misal üçün, mərcanı, üzüm, albalı, quş armudu, moruq, meşə çəyəli. Niyə görə? Çünki C vitaminlə zəngindir, həm tərkibində P vitamini var. P vitamin, bilirsiniz ki, C vitaminin fəaliyyətini daha da gücləndirir və meyvənin tərkibində olan mikro-makro elementlər sidik hissəsinə yapışan bakteriyaları məhv edir. Sizə lazım olacaq şüyüd toxumu, bir xörək qaşığı C vitaminindən zəngin olan, həm də ki, sidik hissəsinin problemi aradan qaldıran itburdu meyvəsi, bir xörək qaşığı. Siz xırda-xırda itburdu meyvəsini doğrayırsınız. Bundan başqa sizə lazım olacaq 50 qram
göyərti, şüüd. Xırda-xırda doğrayırsınız və üçünü bir yerdə qarışdırıb, üzərinə bir stəkan qaynar su döküb və 3-4 saat saxlayıb, süzüb, bir rümka gündə 4 dəfə yeməkdən 30 dəqiqə əvvəl istifadə edirsiniz. Bundan başqa, ev şəraitində hazırlanmış tut və ya zoğalarağı 200 qram, bal 200 qram, qabıqlı limon 2 ədəd ət çəkən maşından keçirdirsiniz və 200 qram zeytun yağı. Siz bu 4 komponenti bir yerdə qarışdırıb və ağzı bağlı şüşə qabda saxlayırsınız. İstifadə qaydası, bir xörək qaşığı gündə 3 dəfə yeməkdən ya 30 dəqiqə əvvəl və ya 30 dəqiqə sonra istifadə edirsiniz. Bundan başqa sizə lazım olacaq ağ qabıqlı yox, qara qabıqlı qara turpun şirəsi yarım litr, 2 ədəd qabıqlı limon. Siz bunları hamısını bir yerdə ya ət çəkən maşından keçirdirsiniz, ya da şirə çəkən maşından. Bundan başqa sizə lazım olacaq 150 qram cökə balı. Hamısını qarışdırıb və 50 qram gündə 3 dəfə yeməkdən 30 dəqiqə qabaq istifadə edirsiniz. Əziz tamaşaçılar, bitkilər də çox yaxşı kömək edir. Bu bitkiləri həm sidik kisəsi üçün, həm böyrək fəaliyyətini tənzimləmək üçün, həm böyrək üstü vəzi fəaliyyətini tənzimləmək üçün sizə lazım olacaq hərəsindən 50 qram qara qınıq, 40 buğum, qatır quyruğu, çoban yastığı, dazı otu və ada çayı. Siz bunları hamısını bir yerdə qarışdırıb və parça torbaya yığıb istifadə edirsiniz. İstifadə qaydası 4 xörək qaşığı 2 stəkan qaynanmış isti su ilə dəmə qoyub, çay kimi dəmləyib, qaynama dərəcəsinə qədər soyudub, süzüb, yarım stəkan gündə 3 dəfə yeməkdən əvvəl istifadə edirsiniz. Əziz tamaşaçılar, bir də sizə lazım olacaq ağ yox, qara qabıqlı turp. İçi ağdır, üstü qabığı qaradır. Siz şirəsini çıxardırsınız, sizə lazım olacaq 200 qram qara turpun şirəsi, əlavə 20 ədəd acı badam. Xırda-xırda doğralmış olsun, toz şəklində yox, bıçaqla xırda-xırda doğrayırsınız. Və əlavə lazım olacaq sizə 2 ədəd qabıqlı limon. Limonu da ət çəkən maşından keçirdirsiniz, bir yerdə qarışdırırsınız, şüşə qaba töküb soyuducuda saxlayırsınız. İstifadə qaydası illik şəklində 50 qram gündə 3 dəfə. Əziz tamaşaçılar, bundan başqa sizə lazım olacaq göyərti cəfəri. Cəfəri mikro-makro elementlərdən zəngindir və böyrək üçün və sidik kisəsi üçün çox gözəl bir effekt verir. Cəfəri göyərti 500 qram xırda-xırda doğrayırsınız. Ət çəkən maşından 2 ədəd limon qabıqlı keçirdirsiniz və əlavə qatırsınız 200 qram bal. Siz bunları hamısını bir yerdə qarışdırıb, şüşə qaba töküb, soyuducuda saxlayırsınız. İstifadə qaydası, bir xörək qaşığı gündə 4 dəfə yeməkdən əvvəl səhər, günorta, axşam, bir də yatmazdan əvvəl 4-cü dəfə istifadə edirsiniz. Bugünkü veriliş bu qədər. Sizə möhkəm can sağlığı arzu edirək. Çox sağ olun.
Verişimizdə canlı olaraq bir sıra estetik və kosmetoloji prosedurların şahidi olursunuz. Xanımlar bu prosedurların bir mənalı, komfortlu və gigiyenik həyata keçməsini arzu edirlər. Studiyamızda bu şəraiti Mesa Group yaradıbdır. Hal-hazırda Mesa Group 3 istiqamətdə fəaliyyət göstərir. Klinika, hospital, spa və mərkəzlərin avadanlıq təchizatı, professional təlimlər, treyninglər, kongreslər, seminarların təşkili, istənilən növ tibbi və estetik avadanlıqların servis xidməti. Bu şəraiti yaratdıqlarına görə Mesa Group-a təşəkkür edirik. Belə bir diaqnoz qoyulur, səbəbsiz sonsuzluq. Çox mürəkkəb bir mövzuya toxunuruq. Qohum nikahlarda daha sıx rast gəlinir. Əmi qızı, əmi oğlu evlənə bilməz, xala qızı, xala oğlu evlənə bilməz. O nəsildə eyni xəstəliklər döldə çıxmaq şansı çox artır. Niyə sağlam olan xanım hamilə qala bilmir? Yoldaşı da ailə qurur, qadının özü də ailə qurur. Hər ikisinin digər cütlüklərdən övlad sahibi olurlar. Qadınla kişinin bir-birinə uyğun, bədənin uyğun gəlməməsidir. Bunun qarşısını xanım olaraq peyvəndlə ala bilirsən, niyə də istifadə etməsin? Hipofizin adını olması haqqında danışırıq. Hormonların demək olar ki, hamısı ya burdan sintez edilir ya da bədəndəki bütün hormonların sintezi burdan tənzimlənir. Və ən göyçək insanlar belə çox eybəcər bir hala çevirirlər. Çox kiçik bir pəncərədən girərək bu adenomanı xaric edirik. Ciddi şəkildə tam normal həyatlarına geri dönür xəstələr. Ekrana yaxın əyləşin. Mən bugün sizə südün sterilizə və pasterilizə qaydalarının hamısını açıqlayacağım. Bəs biz hansı qablarda südü qaynatmalıyıq? Bəli, düzgün eşitdiniz. Bu da südün tərkibinə çox təsir eləyir. Ana bətnində bu körpəni hiss etmək üçün bəzi ailələr hər bir şeylərini doğrudan da verərdilər, əvəz edərdilər ki, mütləq onların evində uşaq səsi gəlsin, onların da yoldaşı hamilə olsun, onların da gözəl davamçıları olsun. Amma bəzən maddiyyətə baxmayaraq, itirilmiş zamana baxmayaraq belə bir diaqnoz qoyulur, səbəbsiz sonsuzluq. Amma orada belə dayanmaq lazım deyil. Daha da yaxşı araşdırıb, əsl mütəxəssislər tapıb, səbəbsiz sonsuzluğun çünki altında bəzən immunoloji sonsuzluq durur. İmmunoloji sonsuzluğun da nə gözəl ki, müalicəsi var. İmmunoloji sonsuzluq nədir? Kimlərdə olur? Əsas səbəbi nədən ibarətdir? Və ən əsas, müalicəsi nədir? Sizi də bu problem narahat edirsə, daha yaxın əyləşin. Daha ətraflı xronoloji sujet hazırlamışıq. Diqqətlə izləyək, sonra əlbəttə studiyada mütəxəssislərlə müzakirə aparacaq. Problemli və ya gecikmiş hamiləliklər zamanı cütlüklərə müxtəlif diaqnozlar təyin edilir. Bu zaman əsas 5 əhəmiyyətli adımlara diqqət yetirməliyik. 1. Səbəbi bilinməyən və ya elmi dildə desək, immunoloji sonsuzluq. 2. İmmunoloji sonsuzluğun yaranma səbəbləri. 3. İmmunoloji sonsuzluğun əlamətləri. 4. İmmunoloji sonsuzluğun diaqnostikası. 5. İmmunoloji sonsuzluğun müalicə metodları. İndi isə hər birini detallı şəkildə izah edək. İmmunoloji sonsuzluq yumurta hüceyrələrinin mayallanması və embrionun implantasiyasına mane olan patoloji antispermal immunitetin olmasıdır. İmmunoloji sonsuzluq zamanı spermatozoidlərə qarşı anticisimlər, antispermal anticisimlər, yəni ASSA, həm qadın, həm də kişi orqanizmi tərəfindən sintezə oluna bilər. Onlara servikal və uşaq daxili selikdə, qan zərdabında, toxum plazmasında, toxum çıxarıcı axarcıqlarda rast gəlinir. İmmunoloji amil, yaşı 40-dan az olan cütlüklər arasında rast gəlinən sonsuzluqların 5-10%-nin səbəbi hesab olunur. Belə hallarda ASSA ailənin bir üzvü və ya hər ikisində aşkarlana bilər. İmmunoloji sonsuzluq problemləri ilə reproduktiv təbabət sahəsinin mütəxəssisləri məşğul olur. Yəni, ginekoloq, reproduktologlar və androloqlar. İmmunoloji sonsuzluğun yaranma səbəbləri. Müəyyən əlverişsiz amillərin təsirindən müdafiə mexanizminin pozulması nəticəsində spermal antigenlər immun sistemi ilə əlaqəyə girir. Bu da immunoloji sonsuzluğun yaranması ilə nəticələnir. Kişilərdə spermatozoidlər və spermatogenez hüceyrələrinə qarşı autoantigenlərin yaranması, xayalığın iti və küt travmaları, xayalarda aparılan əməliyyatlar,
urogenital traktın infeksiya və iltihabi prosesləri, cinsiyyət orqanlarının anadan gəlmə və ya qazanılmış qüsurları onkopatologiya səbəb ola bilər. İmmunoloji sonsuzluğun əlamətləri. Autoimmun sonsuzluğu olan kişilərdə adətən aktiv spermogenez, erektil funksiya və cinsi əlaqə tamlığı saxlanılır. Ginekoloji mayına zamanı qadınlarda isə boru peritoneal, endokrin və mayalanmaya mani olan digər amillər aşkar olunur. İmmunoloji sonsuzluğun diaqnostikası. Sonsuzluq zamanı qadın cinsi partnyoru ilə bərabər kompleks mayinədən, yəni qadın ginekoloq və kişi uroloq-androloq mayinəsindən keçməlidir. Sonsuzluğun immunoloji xarakteri, laborator mayinələrin, eyakulyatin analizi, xüsusi bioloji siqnallar, postoital test, MAR testi, 1 BT testi, axarlı stereofluorometriya üsulu ilə plazmanın antispermal anticisimlərinin təyininin nəticəsinə əsasən təsdiqlənir. Diaqnostik müayinələr zamanı hormonal və digər dərman preparatlarının qəbulu dayandırılır və sonuncu etap immunoloji sonsuzluğun müalicəsi. İmmunoloji sonsuzluğun müalicəsi zamanı kortikosteroidlərin zərbə dozaları və ya uzunmüddətli kurslarla qadının immun statusunun korreksiyası aparılır, antihistamin və antibakterial preparatlar təyin olunur. Autoimmun proseslərdə müalicə sxeminə kiçik dozalarda aspirin və ya heparin əlavə olunur. 6-8 ay müddətində kontrasepsiyanın bariyeri üsulundan istifadə zamanı spermatozoidlərin qadın cinsiyyət orqanlarının immun hüceyrələri ilə kontaktının istisna olmaması qadın orqanizminin sensibilizasiyasını azaltmağa imkan verir. İmmunitetin zəiflədilməsi mayalanma imkanlarını 50% artırır. Qadın orqanizmində immun mexanizmlərinin normalizasiyası üçün mayalanmadan əlavə dəri altına allagen, limfositlər və ya vena daxili globulin yer edilir. İmmunoloji sonsuzluq kifayət qədər spesifik xarakter daşıyır. Asa konkret kişinin spermatozoidlərinə qarşı sintez olunur. Cinsi partnyor dəyişildikdə hamiləlik baş verə bilər. Ağır olmayan hallarda adətən köməkçi reproduktiv texnologiyanın köməyi ilə immunoloji sonsuzluğa qalib gəlmək olar. Studiyamızda tibb üzrə fəlsəfə doktoru, mamalıq və ginekologiya institutunun doçenti, cərrah mama ginekoloq Xəyalə xanım Təhmazi. Xəyalə xanım, xoş gəlmisiniz. Xoş gördük. Studiyamızda ilk dəfə deyilsiniz, nə yaxşı varsınız, nə yaxşı gəlirsiniz, çünki sizə ünvanlanan sualların sayı hesabı yoxdur. Və əlbəttə ki, Medalim klinikasının, yəni immunoloji sonsuzluqla istihdaşan mərkəzdən söhbət gedir. Bu klinikanın immunoloji problemlərlə məşğul olan həkim mütəxəssisi Samirə xanım Süleymanova. Samirə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəldik. Bugün immunoloji sonsuzluq haqqında danışırıq. Bəzi izləyicilərimiz ola bilər ki, ilk dəfə eşidirlər. Gəlin, hər kəsi marifləndirək. Çünki keçən verilişlərimizdə demişdik ki, sonsuzluq ilk olmur. İkincili sonsuzluq da olur, bəzən hər hansı bir xəstəliklə fəsadlaşmış sonsuzluq da olur. Yəni, xanımın hər yaşında, hətta bəylərin hər yaşında belə bir problemlə qarşılaşa bilərlər. Amma bugün immunoloji sonsuzluqla qarşılaşıblarsa, nələri bilməlidirlər? Çox mürəkkəb bir mövzuya toxunuruq. Bildiyimiz kimi, erkən uşaq itirmələrin 50% genetik problemlərdən asılı olur, 10% səbəbi məlum olmayan problemlərdən irəli gəlir ki, bu səbəbi məlum olmayan problemləri də araşdırdıqda son mənzil olaraq gedib çatırıq immun sistemə. Çünki insan orqanizmini idarə edən başlıca sistemlərdən biridir ki, immun sistem. İmmun sistemin icazəsi olmasa, orqanizmdə heç bir proses baş verə bilməz. Eləcə də hamiləliklə bağlı olan problemlər çox vaxt immunoloji sistemdən asılı olaraq baş verir. Baxın, adam var, allergik xəstəliyi var. Allergik xəstəlik də biz bilirik ki, bu immun sistemlə bağlı olan bir xəstəlikdir. İllərlə bir insan bir preparatı qəbul eləyibdir, problem yaranmayıb, tutaq ki, və yaxud bir yeməyi yiyir, onda problem yaranmayıb, müəyyən yaşdan sonra artıq başlayır allergik reaksiya verməyə, gec reaksiyalar olur. Bu, immun sistemlə əlaqədardır. Eləcə də xanımlarda hamiləliklə bağlı bəzi problemlər, xüsusən o səbəbin biz tapa bilmədiyimiz problemlər dərindən araşdırdıqda, şükürlər olsun ki, indiki zamanda elm, texnika, tibbi laboratoriyalarımız, tibbi təchizatlarımız güclü inkişaf edib, müasir dünya standartlarına ayaqlaşmağa çalışırıq,
alırıq, əldə edirik bu imkanları və araşdırmaq, səbəbləri tapmaq yönündə çox işlər görülür və tapırıq da. Bunlardan biri də immunoloji müayinələr aparmaqla ya sonsuzluğun, ya davamlı dəfələrlə erkən müddətdə, hamiləliyin erkən müddətində itirilən hamiləliklərin səbəbini bu müayinələr nəticəsində aşkarlaya bilirik. Müayinə... Adətən belə problemlər qohum nigahlarda, istər yaxın qohum, istər uzaq qohum olsun, qohum nigahlarda daha sıx rast gəlinir. Amma praktik təcrübəmizdə biz tamamilə qohum olmayan, hətta başqa-başqa ölkələrdə yaşayıb ailə quran insanlarda da bəzən bu cür problemlə üzləşə bilirik. Samirə xanım, Medalim klinikası sırf bu problemlərlə məşğuldur və pasientlər bilməlidirlər ki, immunoloji testlər hansılardır, onları hansı qayda qanunla vermək lazımdır, təhlillərdən öncə nəyə riayət etmək lazımdır? Pasientlər çox sevilir bu sualı. Qidaya fikir vermək lazımdırmı? Öncədən ac qarına mı gəlməliyəm? Qeyd eləyək ki, hansılar vacibdir? İlk öncə mən sizə təşəkkür edirəm. Çox gözəl mövzuya toxunuruq biz bugün. Təbii ki, bizim klinikaya da müraciət edən cütlüklər bizə qədər çox müayinələrdən keçmiş olurlar. Aşkarlanandan sonra səbəbi ilk növbədə, yəni biz onlarla danışırıq, anamnez toplayırıq və nəticəyə gəlirik ki, bunlarda ya qohum nigah var, yaxud uzaq qohum, yaxın qohum Xəyla xanım vurğuladığı kimi və yaxud da tam başqa-başqa rayonlardandır, vətənimizin başqa rayonlarındandır və yaxud da başqa-başqa ölkələrdəndirlər. Bunlarda yalnız müşahidə olunur immunoloji sonsuzluq. Və bu halda biz mütləq onlara başa salırıq, yəni belə deyək də təlimləndiririk, marifləndiririk ki, onlar hər ikisi cütlük bir gündə, eyni vaxtda immunoloji testlər verməlidirlər və bu zaman hər iki valideynin hansı xəstəliklərə, hansı immunoloji xəstəliklərə, hansı belə deyək, somatik xəstəliklərə meyilli olduqlarını aşkar eləməliyik. Bu bizə nə verir? Bu testlər HLA testləri adlandırılır. Human leukocytar antigenlər, bunun açıqlaması belədir. Bildiyimiz kimi, yəni çox valideynlər də, belə deyək, cütlüklərimiz də, həkimlərimizin də bildiyi kimi, qadın hamilə qalmamışdan öncə atadan da, həm atadan, həm anadan o döl informasiya daşıyır. Yəni 50%-i atadan alır, informasiyanın 50%-ini isə anadan alır və bu informasiyaları, yəni xəstəliklərə meyilli şəkildə də ala bilər, tam sağlam şəkildə də ala bilər. Nəyə görə biz deyirik ki, məsələn, əmi qızı, əmi oğlu evlənə bilməz, xala qızı, xala oğlu evlənə bilməz, o nəsildə eyni xəstəliklər döldə çıxmaq şansı çox artır. Bu zaman həmin o testlərlə hansı xəstəliklər meyilli olduqları aşkar olunur və testlərin nəticəsində müəyyən onun müalicəsinə başlanılır. Və onu da bildirim ki, bu testlər ömürdə bir dəfə aparılır. Cütlüklər bu testləri birlikdə, yəni gəlib klinikada müayinədən keçərək verməlidirlər. Mən istərdim ki, bizdə endemik olan, xalqımıza xas olan qohum evliliyi haqqında danışaq və burada olan səhvlər haqqında danışaq. Ən əsası olan pasientlərə eyni gələn, amma həqiqətən də çox fərqli, bir-birindən uzaq olan bir məqamlar genetik və immunoloji problemlər haqqında danışaq. Fərqi nədən ibarətdir? İnsanlar da bilsinlər ki, bu tam fərqli bir terminlərdir. İmmunoloji sonsuzluqda qadın hamilə qalır. Uşaq ola bilər ki, tam sağlam da döl olsun. Yalnız ana o dölü müəyyən hamiləlik həftəsinə qədər daşıya bilir. Müəyyən həftəlikdən sonra ya düşük, ya inkişafdan qalma və yaxud da spontan abort kimi hallara, Xəyla xanımdan yaxşı bilər, yəni rast gəlinə bilər. Xəyla xanımın özünə də yəqin bu problemlərlə müraciət edənlər olur. Bəzən onlar bütün müayinələrdən keçmiş olurlar. İndi onu Xəyla xanım daha gözəl vurğulayar, məndən daha yaxşı bilər. Həqiqətən də elə xəstələr gəlir ki, artıq bütün infeksion analizləri verib, bütün hormon müayinələrindən keçiblər, müalicələr alıblar, yerli, yersiz, lazım oldu, olmadı. Bütün müalicələrdən, hətta müayinədən qabaqda müalicə alan pasientlər olur və soruşursan ki, vaxtından keçir, testi müsbət göstərir, amma sonra deyir, xəstələndim, məyus olurlar. Və yaxud da gəldi 4 həftəsində, 8 həftəsində, 12 həftəsində itirdi bu hamiləliyi və bu təkrarlanır. Bir hamiləliyi itirəndə o qədər şübhələnmirlər. 2, 3, artıq 4, 5, hətta 12 hamiləliyi itirən pasientin müraciət etdiyi olubdur təcrübəmizdə.
Belə halı biz artıq anamnez toplayanda pasiyentdən biləndə ki, bu hamiləliklərini itirir və yaxud vaxtından 3-5 gün keçir, testi göstərir, amma xəstələnir. Belə xəstələrdə artıq infeksiyalarla axtarmaqla vaxt itkisi və yaxud hormonları araşdırmaqla zobu araşdırım, nə bilim, başqa böyrək üstü vəzi araşdırım, şəkərini axtarım, bunlarla vaxt itkisi eləməyin mənası olmur. Həyat tərzinə keçirilir. Yəni, mənası olmur. Biz artıq burada şübhələnməliyik ki, burada ya problem genetik problemdir, ya immunoloji problemdir. Hər kəs anlamaq istəyir, orqanizmdə nə baş verir, niyə sağlam olan xanım hamilə qala bilmir və ya niyə onun hamiləliyi yarımçıq dayanır? Gəlin izah edək ki, orqanizmdə nə baş verir? Necə deyərlər, Leyda xanım? Yüz eşitməkdənsə bir görmək yaxşıdır. Biz indi həkimik, başa düşürük bu terminləri, izahları. Amma ekran qarşısında oturan tamaşaçılarımız üçün bu ola bilər ki, yenilikdir və başa düşməkdə çətinlik çəkə bilərlər. Burada əyani şəkildə istəyirəm izah eləyək. Baxın, elə təsəvvür eləyin ki, bu insanın, qadının orqanizmin daxilidir. Biz çünki daxildə gedən prosesləri görə bilmirik. İmmun sistemdə gedən proseslərsə orqanizmin daxilində gedir. Bu qırmızı rəngdə gördüyünüz hissələr qadının daxili içərisidir. Burada indi bu gördüyünüz, baxın, qaçır quyruqlu, başı olan, quyruğu olan hüceyrələr. Bu hüceyrələr isə, baxın, bu mavi şəkildə görsənir, kişi toxum hüceyrəsidir, spermatozoid hüceyrəsidir. Sağlam spermatozoid hüceyrələrində aktiv irəli hərəkət əsas rol oynayır. Çünki aktiv, bax görürsünüz, irəli, sürətli hərəkət edən sperm hüceyrələri hamilə qalmaqda əsas rol oynayır. Bundan əlavə bu hüceyrələrin morfoloji genetik sağlamlığı da önəmlidir. Sürət normaldırsa, normalda 25-35%-dən yuxarı olmalıdır bu sürət ki, təbii yolla hamiləliyi əldə etmək mümkün olsun. Tutaq ki, bu sperm müayinəsində həm sürət normaldır, həm morfoloji sağlamlıq normal görünür, amma yenə də hamiləlik baş vermir. Bu nə səbəbdən olur? Qadının daxilinə tökülən sperm hüceyrələri 90 saniyə ərzində uşaqlıq boynundan keçməlidir uşaqlığın daxilinə. 90 saniyə ərzində artıq bu proses baş verməlidir. Müəyyən səbəblərdən qadın bədəni içərisində olan bu selik, o seliğin daxilində immun hüceyrələr olur. O hüceyrələr bu sperm hüceyrəsində bir anormallığı hiss eləyəndə, anormallığa nə aiddir? Adi bir infeksiyada aid ola bilər. Tutaq ki, sperm hüceyrəsinin başında ya bədənində hansısa bir infeksiyon faktor var, qadın orqanizmin immun hüceyrələri elə gözəl proqramlaşıblar ki, onlar o dəqiqə həmin hüceyrəni tutur, saxlayır, orada məhv eləyir. Heç qoymur ki, uşaqlığın daxilinə keçsin, borulara keçsin və hamiləlik baş versin. Eləcə də, doktor Bəyəq vurğuladığı kimi, immun sistem uyğunluğu varsa bu cütlüklər arasında, lori dildə desək, insanların başa düşəcəyi dildə bu ərlə arvadın bir-birinə uyuşmazlığı var, qan uyuşmazlığı. El arasında bunu belə başa düşürlər ki, qan uyuşmazlığı nədir? Çox adam elə bilir bu rezus faktoruna uyğun olan problemlərdir, amma immunoloji uyğunluq əsas bunun əsasını təşkil edir. Çox üzr istəyirəm, sözünüzü kəsirəm, Xələ xan. Bir də bəzən deyirlər, məsələn, iki, bax siz dediyiniz kimi də uyğunluq oldu, bu cütlüklər ailə qurdu. Bunların uzun illərlə, 15 illərlə, ümumiyyətlə, biri var inkişafdan qalmır, biri var ümumiyyətlə hamiləlik baş tutmur. Və ayrılıq baş verir çox təəssüf ki, belə hallarda. Yoldaşı da ailə qurur, qadının özü də ailə qurur. Hər ikisinin digər cütlüklərdən övlad sahibi olurlar. Bunun da bax, səbəblərindən biri siz dediyiniz... Bu qadınla kişinin bir-birinə uyğun, bədənin uyğun gəlməməsidir. Mənim bir pasiyent olmuşdu, biz onlarda bir neçə, 3-4 hamiləliyi itirdiyinə görə özə rayonlarımızdan birindən gələn bir pasiyent idi. Mən onu artıq müayinələrə yollamağın bir mənasını görmədim. 3-4 hamiləli itiribsə burada immunoloji uyğunsuzluğu yoxlamaq lazımdır deyə göndərdik. Həqiqətən də orada uyğunluq aşkarlandı. İndi bu adamlara biz məsləhət görürük ki, hər sahənin, hər problemin öz mütəxəssisi məşğul olmalıdır ki, daha dərin bilir o mütəxəssis bu problemi. Yönləndirdik ki, gedin immunoloqla bu problemi
yoldaşınızla bir-birinə bədənin uyğun gəlməmə problemini həll edib, sonra hamilə qalın. Çünki siz bu vəziyyətdə hamilə qalsanız, biz nə qədər sizə saxlayıcı müalicə eləsək də bu hamiləliyi yenə itirəcəksiniz. Təəssüflər olsun ki, mən bu insanlara bunu başa sala bilmədim. Qəbul eləmək istəmir ki, necə mənim ərimlə bədənim uyğun gəlməsin. Ya cisim halbuki, kimi bir növ bəli, bu kişinin hüceyrəsini qadının bədəni yad cisim kimi qəbul eləyib məhv eləyir. Ya əvvəldən qoymur hamiləliyi baş versin və yaxud baş vermiş hamiləliyi bədən götürə bilmir. Elə bil orqan köçürtmə əməliyyatında necə orqanı bədən qəbul eləyə də bilir, inkar eləyə də bilər. Eləcə də hamiləliyi. Hamiləlik qadın bədəni üçün yad cisimdir. Xayri transplantant xanım, kimi bir şeydir. Xayri xanım, gəlin bunda bu sualın da cavabını verək. Görürsünüz ki, burada kişi toxuması qadın bədəninə düşür və qadının hüceyrələri bir mübarizə aparır. Mübarizə apararaq onu tutur və məhv edir. İmkan vermir ki, o öz məqsədinə çatsın. Amma hər zaman belə olmur axı. Hər zaman belə olsa heç bir xanım həyatda hamilə qalmaz. Nə zaman olur? Nə zaman olur və nə zaman olmağını siz nə zaman aşkar edə bilirsiniz ki, bunun zamanında qarşısını ala bilərsiniz və əlbəttə ki, ən vacib məqamı belə bir prosesin müalicəsi nədən ibarətdir? Biz öncədən bunu bilə bilmərik. Adətən bəzən olur ki, hamiləlik, ilk hamiləlik normal ola bilər, amma immun sistem hələ o hüceyrəni yaxşı tanımır, lakin o hüceyrəyə qarşı antitellər el arasında deyək ki, onları məhv eləmək üçün bir hüceyrələr ordu yaradır. O ordu artıq ikinci uşaq hamiləlik baş verdikdə o uşağa başlayır məhv eləməyə ki, bu orqanizmə ziyanlıq verməsin ananın orqanizminə. O uşağı qəbul eləmir, yad cisim kimi görür. Onda biz artıq şübhələnirik, təkrar hamiləlik itirmələri baş veribsə, adəti düşüklər, vaxtından öncə inkişafdan qalmalar, qanaxmalarla, uşaq salmalarla 2 dəfə, 3 dəfə təkrarlanıbsa, biz artıq immunoloji uyğunluqdan şübhələnib immunoloji uyğunluğa yolluyuruq və problemi tapırıqsa, artıq biz ginekoloqlar bu xəstədən uzaqlaşmalıyıq. Nəyə görə? Çünki bu sahə ilə məşğul olan öz mütəxəssisi olur və xəstə yönləndirilməlidir o mütəxəssisə. Xəstəni paylaşmaq lazımdır, bunu həkimlərimiz üçün deyirəm. Bəzi həkimlər hər problemi istəyir, özü həll eləsin, xəstəni əlindən buraxmasın. Halbuki bu çox böyük bir səhvdir. Biz öz sahəmizi dərin bilə bilərik. Hətta öz sahəmizdə sonsuzluğu daha dərin bilən, cərrahiyyəni daha dərin bilən, mamalıq problemini daha dərin bilən mütəxəssislər var. Hər ginekoloq hər şeyi daha dərin bilə bilməz. Onda Samirə xanım, ona görə biz göndərdik immunoloqa, genetika xəstələri. Samirə xanım, necə kömək edə bilirsiniz? Deməli, dedik, birinci testlər verildi. Bu ömürdə bir dəfə olunan testlər. Bu transplantologiyada da istifadə olunur bu testlər. Sadəcə orada bizim aparacağımız işin əksinə, orada orqanların köçürülməsində, məsələn, çox ideal donor və resipient olan ata-ana, valideynlər ata-ana ola bilməzlər. Yəni, o qədər bunlarda uyğunluq gəlir ki, hətta deyirəm də, tam yad bir insanlar bu testlərin nəticəsində sanki bacı-qardaş kimi, belə qohum, yaxın qohum kimi çıxmış olurlar. Bu halda biz neyinirik? Təbii ki, o müayinələrdə uyğun mütəxəssislər baxır müayinələrin nəticələrinə və nəticələrə uyğun olaraq xüsusi peyvəndlər hazırlanır. Bu peyvəndlər ilk öncə pasientlərlə danışaraq, yəni qadınla danışaraq, qadına olunur bu peyvəndlər. Peyvəndlərin məqsədi isə indiyə kimi yaşadığı adəti düşüklərin, inkişafından qalmış hamiləliklərin qarşısını almaqdır. Yəni, bu immunoloji sonsuzluğun qarşısını almaqdır. Əvvəllər, yaxud da ümumiliyyət də sonsuzluğun qarşısını almaqdır. Bəli. Əvvəllər peyvəndə şübhəli yanaşırdılarsa, pandemiyadan sonra peyvəndi heç sevmirlər. Amma əslində pandemiyadan sonra peyvəndi daha çox sevmək, qiymətləndirmək və istifadə etmək lazımdır. Sonsuzluğun qarşısını almaq üçün də belə bir peyvənd varsa, hətta ilk öncə heç bir problem olmayıb, amma artıq ikinci, üçüncü uşaqda hiss edirsiniz ki, bəli, sonsuzluq problemi varsa, bunun qarşısını xanım olaraq peyvəndlə ala bilirsən, niyə də istifadə etməsin? Nə zaman peyvəndlənməlidir və bunun bir müddəti varmı? Bəli, var. Vurğuladığımız kimi əvvəllər mümkün deyildi. Ona görə də o boşanmalar, ayrılıqlar çox baş tuturdu və dediyimiz kimi cütlüklər ayrı-ayrılıqda ailə qururlar, övlad sahibi olurlar. Hal-hazırda müalicəsi olduğu üçün bu hallar yaşanmır, min şükür.
Deməli, pasiyentə başa salınır ki, peyvəndlər dediyimiz, yəni hamının bildiyi bu COVID əleyhinə və yaxud da digər infeksiya virus əleyhinə olan peyvəndlərə bənzəmir. Bu peyvəndlər tam medikamentoz, yəni dərmansız aparılan peyvəndlərdir. Bunun üçün bizə yalnız atanın qanı lazımdır. Və belə deyək də, hamiləlikdən öncə və hamiləlik müddətində aparılır bu peyvəndlər. Atanın qanından hazırlanır və ilk növbədə ata da müayinə olunur təbii ki. Müayinədən sonra atadan alınan qandan müəyyən bir leukocitlər yığımı, limfocitlər yığımı belə deyək, yığılır və ananın qoluna, dəri altına yerdilir və nəticədə hamiləlikdən öncə, 3 ay hamiləlikdən öncə və hamiləlik 3 ayına qədər, yəni doktor vurğuladığı kimi 12-ci həftəyə qədər ki olduğuna görə, 12-ci həftəyə qədər bu peyvəndlər hər ayda bir dəfə olmaqla 28 gündən bir və ilk hamiləliyə qədər qadının siklin 5-ci günündə 3 dəfə aparılır. Nə gözəl Səmirə xanım, bu peyvəndlər xanımları sonsuzluqdan, yarımçıq hamiləlikdən, patoloji hamiləlikdən və xəstə uşaqlardan qoruyacaqsa nə gözəl, bunu istifadə etmək lazımdır. Və Xəylə xanım, ən vacibi ümid verici və insanın ürəyini açan sual-cavab eşitmək istəyirəm. İmmunoloji sonsuzluğu müalicəsi nədən ibarətdir, necə kömək edirsiniz? Qeyd etdiyimiz kimi, biz immunoloji müayinəyə xəstəni yönəldib aşkarlananda ki, orada immunoloji sonsuzluq var. Biz həmin pasiyenti immunologa göndəririk ki, bu peyvəndləri etsin. Təbii ki, öncədən infeksion faktor, digər endokrin faktorları biz inkar edirik. Sonra immunoloji peyvəndlərə yönəldirik və peyvənddən sonra o qadına hamilə qalmağa icazə veririk. Hamilə qaldıqdan sonra adi hamilə kimi nəzarətimizi davam etdiririk. Əgər digər problemləri varsa onları aradan qaldırmaqla saxlayıcı müalicəmizi veririk. Eyni zamanda o qadınlar ayda bir dəfə peyvəndlərini alırlar və inanırım sizi ki, artıq onlarla immunoloji problemdən irəli gələn vərdişi düşükləri və yaxud sonsuzluğu olan xanımlarımız övlad sahibi olublar. Sonsuzluğun o müasir müalicəsi olan uğursuz süni maylanma müalicələrindən sonra da biz bu peyvənd müalicələrinə, immunoloji müayinələrə və müalicələrə xəstələrimizi yönəltdikdən sonra müsbət nəticələr əldə edirik. Çox gözəl, elə bu müsbət kəlmələrlə də istərdim ki, bu mövzunu bugünlük bitirək. Çünki hər kəs artıq bildi, immunoloji sonsuzluğun da müalicəsi var. Müalicəsi varsa sadəcə vaxtında müraciət etmək kifayət idi. İmmunoloji sonsuzluğa aid sualların bütün cavabı tibb üzrə fəlsəfə doktoru, cərrah, mamoginekoloq Xəylə xanım Təhmazidə idi və əlbəttə ki, immunoloji problemlərlə məşğul olan həkim mütəxəssis, Medalim klinikasının mütəxəssisi Samirə xanım Süleymanovada idi. Əziz izləyicilərimiz, bəzən bizə çox doğma və əziz olan insanımızı nə qədər də onun xətrini istəsək, çox istəsək, yanımızda qalmağını istəsək də biz bilə bilmərik ki, bizim immun sistemimiz, bizim toxumalarımız onun toxumuna necə reaksiya verəcək. Çünki bu çox böyük və ciddi bir prosesdir. İmmun sistemin nə işinə qarışmaq olmur, bəzən də siz tərəfdən nəzarət etmək olmur. Nəzarəti əlbəttə ki, mütəxəssislərdədir. Orqanizmin hər hansı bir hissəsində, hər hansı bir proses nizamdan çıxıbsa, mütləq həkimlər tərəfindən tənzimlənməlidir. Ona görə də problem varsa, mütləq olaraq mütəxəssislərə müraciət edin. Biz isə davam edirik. Hipofiz adenoması nədir? Hipofiz adenomaları hipofiz vəzindən əmələ gələn xoş xəstəli şişlərdir. Hipofiz vəzi 0,5 qram ağırlığında olub, kəllə əsasında gözlərin arxasında yerləşən kiçik bir vəzdir. Hipofiz vəzi orqanizmin hormonal balansını tənzimləyən çox önəmli vəzdir. Tərkibində hormon ifraz edən və hormon ifraz etməyən hüceyrə qrupları vardır. Hipofiz vəzindən əsas həyat əhəmiyyətli 6 hormon ifraz olunur. Bunlardan böyrək üstü vəzin funksiyasını, hamiləlikdən sonra südün əmələ gəlmə və ifrazı, insanın normal inkişafı, qalxana bənzər vəzin funksiyası, follikul yetişməsi və cinsi hormonların ifrazını tənzimləyən hormonlardır. Sadalanan bu hormonlar başqa orqanların fəaliyyətini tənzimlədiyi üçün hipofiz vəzinə drejor vəz də deyilir. Hipofiz adenomasının növləri.
Hipofiz adenomaları fərqli xüsusiyyətlərinə görə müxtəlif qruplara ayrılır. 1. Ölçüsünə görə mikroadenoma, ölçüsü 1 cm-dən kiçik olan adenomalar. Makroadenoma, ölçüsü 1 cm-dən böyük olan adenomalar. 2. Tərkibinə görə xoşxassəli hipofiz şişlərinin əksəriyyəti adenomalardır ki, bunlar da xoşxassəlidir. Bu şişlər yavaş-yavaş böyüyür. Bədxassəli hipofiz karsinoması, bədxassəli şiş olub, sürətlə böyümə və çoxalma qabiliyyətinə malikdir. 3. Hormon ifrazına görə funksional aktiv hipofiz vəzinin hormon ifraz edən hüceyrələrindən əmələ gəlirlər və həddindən artıq hormon ifraz edirlər. Funksional aktiv olmayan hipofiz vəzinin hormon ifraz etməyən hüceyrələrindən əmələ gəlirlər və daha çox ətraf toxumalarını sıxışdıraraq əlamət verirlər. Hipofiz adenomasının əmələ gəlmə səbəbləri. Əksər adenomaların əmələ gəlmə səbəbləri hələ də məlum deyil. Buna baxmayaraq, digər şişlərdə olduğu kimi hipofiz adenomalarında da əmələ gəlməsində genetik faktorların rolu olduğu düşünülməkdədir. Hipofiz adenomaların diaqnostikası həm laborator, həm də instrumental müayinə üsulları ilə tətbiq olunur. Laborator müayinə, qan analizləri ilə qanda müxtəlif hormonların miqdarı təyin edilərək, hər hansı bir hormonun artıq ifraz olunması və ya çatışmazlığı haqqında məlumat əldə olunur. Məsələn, qanda prolaktin hormonu həddən artıq yüksək olması, prolaktinoma olması haqqında məlumat verir. İnstrumental müayinə, kontrastil hipofiz MRT-si, hipofiz vəzi və onun ətrafdakı strukturlar, həmçinin adenomanın varlığı, ölçüsü, tərkibi, yerləşməsi haqqında ətraflı məlumat verir. Hipofiz adenomalarının əlamət və simptomları, görmə sahəsinin daralması, görmə kəskinliyinin azalması və bulanıq görmə, görmənin itirilməsi, hipofiz yetməzliyi, baş ağrıları və s. Hipofiz adenomaları müalicəsi müxtəlif amillərdən, adenomanın hormon ifraz edib etməməsi, adenomanın ölçüsü, şişin ətraf toxumalara sirayət etməsi dərəcəsindən, xəstənin yaşı və ümumi vəziyyətindən asılıdır. Hipofiz adenomasının dərman müalicəsi və hipofiz adenomasının cərrahi müalicəsi var. Bundan başqa, hipofiz adenomalarında şua terapiyası da mövcuddur ki, bu barədə studiyamızda doktor daha ətraflı sizə məlumat verəcək. Sizə çatdıracağımız məlumatlardan birisi də odur ki, hipofiz adenomalarında proqnozlar da mövcuddur. Hipofiz adenomaların əksəriyyəti xoşxassəli olduqlarına görə proqnozlar yaxşıdır. Buna baxmayaraq, bəzi funksional aktiv adenomalar xəstələrdə yanaşı gedən şəkərli diabet, hipertoniya, sonsuzluq və s. kimi xəstəliklərə səbəb olaraq xəstələrin həyat keyfiyyətini aşağı sala bilər. Buna görə də adenomaların erkən diaqnozu və düzgün müalicə taktikası seçilməsi çox önəmlidir. Hipofizin adenoması haqqında danışırıq. Hormonların, demək olar ki, hamısı ya buradan sintez edilir ya da bədəndəki bütün hormonların sintezi buradan tənzimlənir. Və ən göyçək insanlar belə çox eybəcər bir hala çevirirlər. Çox kiçik bir pəncərədən girərək bu adenomanı xaric edirik. Ciddi şəkildə tam normal həyatlarına geri dönür xəstələr. Ekrana yaxın əyləşin. Mən bugün sizə südün sterilizə və pasterilizə qaydalarının hamısını açıqlayacağım. Bəs biz hansı qablarda südü qaynatmalıyıq? Bəli, düzgün eşitdiniz. Bu da südün tərkibinə çox təsir eləyir. Bəzən güclü, səbəbsiz baş ağrıları sizi çox narahat edir. Adət pozulur, insan özünü çox pis hiss edir, səbəbsiz kökəlmə baş verir. Ən dəhşətlisi də ondan ibarətdir ki, gözlər sağlam olduğu halda görməniz itir. Əlləriniz, ayaqlarınız, diliniz belə normadan artıq böyüyür. İnsanlara bu çox qorxudur. Səbəbi nə ola bilər? Beyində olan şişlər, beyində olan törəmələr məhz bu səbəblə. Bugün düşündük ki, hipofizin adenoması haqqında danışaq. Əlbəttə ki, mütəxəssis danışmalıdır. Ona görə studiyamızda uzman neyrocərrah Toğrul doktor Cavadovdur. Toğrul doktor, xoş gəlmişsiniz. Xoş gəldiniz, minnətdaram. Toğrul doktor, hipofizin adenoması haqqında danışırıq. Niyə bu haqda danışırıq? Niyə son zaman bu xəstəlik çoxdur və ümumiyyətcə hipofiz nədir, insanlara izah edək? Hipofiz
insan beynində yerləşən, insan beyninin ən alt qismində yerləşən və adından da bəlli olduğu kimi ön beyin adlandırılan beyin strukturudur. Tamamilə demək olar ki, beynin ən alt qismində yerləşdiyinə görə bunun adı intradural ekstra arachnoidal, yəni beynin bir qədər əslində çölündə yerləşir, ancaq beyin zarı dediyimiz duramater vasitəsilə əhatə edilir və çox önəmli, ən önəmli xüsusiyyətlərindən birisi çox önəmli anatomik strukturlarla qonşuluqda yerləşir. Orada izah edək zəhmət olmasa, niyə onun patologiyası olduğu halda hansı orqanlar zədələnir deyən hansı funksiyalar artıq sıradan çıxır və bərpa etməyə ehtiyac olur? Hipofiz 1 santimetrlik bu ölçüsündə bir orqan olduğu halda hormonların demək olar ki, hamısı ya burdan sintez edilir ya da bədəndəki bütün hormonların sintezi burdan tənzimlənir. Nəyə cavab deydi hipofiz doktor? Hipofiz hormon dediyimizdə, misal üçün, qalxana bənzər vəzidən xaric olunan tiroid hormonlarına, böyrək üstü vəzidən ifraz olunan kortikosteroid hormonlara, hansı ki bədənimizdə su duz mübadiləsini tənzimləyir, ACTH dediyimiz, hansı ki akromegaliyə səbəb olur, çox şey olması, bədənimizdəki metabolizmadan sorumludur, yaraların sağalması, regenerasiyadan sorumlu bir hormondur. Prolaktin dediyimiz hormon var, oksitosin dediyimiz hormon var, bunlar süd vəzisindən, sekresiyasından, hamiləlik zamanı doğumdan, doğum kontraksiyalarından və s. sorumlu bir üzvdür və buna görə də orqanizm bildiyimiz kimi hormonal və sinir sistemi vasitəsilə idarə olunur. Yəni, bütün orqanizmimizi idarə edən iki sistemdən birinin ən başlıca orqanıdır. Bu kiçik bir hissəsi adrenokortikotrop hormonu pozulubsa, onun fəaliyyəti pozulubsa, burada normadan artıq tüklənmə, ağzın böyüməsi, əllərin böyüməsi, ayaqların insan 38 ölçü taxırdısa, artıq burada 41-42 insanlar öz əllərini tanıya bilmirlər. Disproporsiya əmələ gəlir və ən göyçək insanlar belə çox eybəcər bir hala çevirirlər. Qadınlarda burada normadan artıq süd ifraz olunması, yəni belə bir hormonal dəyişikliklərlə müşahidə olunursa, və sonda psixoloji də insanlara bu necə təsir edir? Cushing'in psixiatrik komponenti də var, eyni zamanda xüsusilə depresiyada ola bilir. Qeyd etdiyiniz kimi, digər böyümə hormonunun çox ifraz olunmasına bağlı olaraq isə uşaqlarda gigantizm dediyimiz həddən artıq boy uzanması ilə özünü büruzə verə bilir. Uşaqlıq, böyümə yaşına keçən insanlarda bu böyümə hormonu çox ifraz edilməsinə bağlı olaraq isə dediyiniz kimi, misal üçün, 41 razmer geyinən, ayaqqabı geyinən bir insanın artıq ayaq ölçüsünün artdığı, burunun ölçüsünün artdığı, yenə ikincili şəkərli diabet dediyimiz diabet ortaya çıxa bilir və bu insanın üz ifadəsində, üzündə, əllərində olan böyümə ilə yanaşı eyni zamanda çox miqdarda sintez edilməsinə bağlı olaraq ürək qapaqçıqlarında da dilatasyon kardiomiyopatiya dediyimiz kardiomiyopatiya gedib çox ciddi həyati risk əmələ gətirə bilir. Ən sıx rast gəlinən hipofiz adenomlarından sekreter funksional olaraq sekretor növlərindən olan prolaktinoma. Prolaktinoma ən sıx rast gəlinəndir və prolaktinomada süd vəzinin başından axıntı, hamiləlik yoxdur, hər hansı bir şey yoxdur. Fəqət süd vəzi başından axıntı, menstruasiyanın pozulması, qalxana bənzər vəzi hormonlarının sintezinin pozulması ilə özünü büruzə verir. Kliniki olaraq da sonsuzluqla özünü büruzə verir. Sonsuz, bəli. Menstruasiya pozulduğuna görə bu səfər sonsuzluğa da səbəb ola bilir. Hipofiz adenomlarının ən sıx rast gəlinəni, ancaq ən yaxşı proqnozlusudur eyni zamanda prolaktinoma. Yəni, müsbət bir proqnozu var. Mütləqdir vacib zamanında müraciət etmək. Bu əlamətlər, sadaladığı əlamətlər sizdə varsa da, əziz xanımlar,
Sadaladığı əlamət hansılarıydı? Süd vəzindən axıntı olmağı. Yəni, yeni körpəniz yoxdur, süd vermirsiniz, hətta bəzən heç hamilə də olmamışsınız. Amma elə bir axıntı varsa, ay başı pozulması varsa, sonsuzluqdan əziyyət çəkirsinizsə, mütləq prolaksinomanı inkar etməlisiniz. Bəli. Ondan başqa, daha az rast gəlinən formalar da vardır. Ancaq ən sıx rast gəlinən formalar bunlardır. Hamısı xoş xəstəlidir. Gəlin deyək ki, insanlar rahat olsunlar. Hipofiz adenomları ümumiyyətlə xoş xəstəli şişlər olaraq qəbul edilir. Fəqət bəziləri çox-çox az qismi xoş xəstəli olmasına baxmayaraq çox sıx rast gəlinmə səbəbləri vardır. 2-67 dediyimiz molekulyar bir test elətdirir immunfloresan olaraq. O daha sıx təkrarlama trendinə sahibdir. O kimi hallarda da o da zaten müalicənin gedişində endokrinoloqlarla bərabər müəyyən müalicə protokollarımız biraz dəyişə bilir 2-67 yüksək olduğunda. Doğru doktor, çox təsadüfən və adi bir rutin müayənə zamanı aşkarlanır. Bəzən xəstələr heç şikayət edib müayənəyə getmirlər. Adi başqa bir səbəblə müayənə zamanı bu aşkarlanır. Doğru düzgün aşkarlanmaq üçün hansı müayənələri istifadə edirsiniz? Deyək ki, baş ağrısı səbəbiylə, fərqli bir səbəblə bir MRT çəkdirmiş və hipofizdə bir adenoma ortaya qoyulmuşdur. Bu vaxt biz MRT-yə əlavə olaraq mütləq görmə sahəsinin müayənəsini istəyirik və hormonal müayənə. Baxdıq, hormonlar normaldır, görməsində ciddi bir problem yoxdur. O zaman MRT ilə illik müşahidə aparırıq, təqib edirik. Müayənəmiz yalnız MRT ilə kifayətlənirmi, doktor? Xeyr, dediyim kimi, mütləq hipofizlə bağlı hər hansı bir şikayət olduğunda hipofizin özünün MRT-si fərqli bir MRT-dir. Normal beyin MRT-si deyil. Hipofiz dinamik MRT-si dediyimiz MRT-dən istifadə edirik. Bundan əlavə mütləq və mütləq hormon analizi və ondan əlavə də görmə sahəsinin müayənəsini etmək. Perimetriya müayənəsi vacibdir ki, görmə sahəsi daralıb, yoxsa yox. Bəzi pasiyentlərimiz ona da fikir vermirlər. Mərkəzi görmə qalır deyən, mərkəzi görmə itmir, görmə sahəsinin daralmağını müşahidə etmirlər. Bəli. O, çox da fikir vermirlər buna, amma çox təəssüf görmə sahəsi sürətlə itir. Bəli, o xüsusilə də qeyd etdiyimiz o hormon ürətməyən, qeyri-funksional şişlərdə olur. Çünki özünü yavaş-yavaş böyüdüyünə görə, qoyaq dediyiniz kimi, bu görmə siniridir və bu da hipofizdir. Hipofizin böyüməsinə bağlı olaraq burada görmə sinirlərinin çarpazlaşdığı optikum kiazmatikus dediyimiz görmə çarpazına basır və kompresiyasına bağlı olaraq qidalanması, regenerasiyası və s. pozulur və buna bağlı olaraq da progresiv bir şəkildə görmədə zəifləmə, xüsusilə də dediyimiz kimi mərkəzi deyil, görmənin daralması, bitemporal hemanopsiya dediyimiz görmənin yanlardan ortaya doğru daralması baş verir. Xüsusilə bu tipli görmə zəifləməsində mütləq hipofiz adenomundan, xüsusilə qeyri-funksional hipofiz adenomlarından şübhələnmək lazımdır. Çünki qeyri-funksionallar orqanizmdə hər hansı hormonal bir disbalans ciddi bir şəkildə yaratmadığına görə bu tip şeylərdə mütləq hipofiz adenomundan şübhələnmək lazımdır. Doktor, burada çox gözəl izah elədiniz. Gəlin elə bu izahatdan da onlara müalicəsini izah edək. Bu öz yerini tutubdur və yanında olan orqanları yerini dar edirsə, onların funksiyasını pozursa, görmənizi itirirsinizsə, bunu niyə saxlayasınız ya əgər bunun müalicəsi varsa? Müalicəsi varmı, varsa nədən ibarətdir? Bəli, müalicəsi tamamilə şişin o dediyim öncəlikdə funksional mı, qeyri-funksional mı ona görə dəyişir. Qeyri-funksionaldırsa, hormon olaraq bir pozuntuya səbəb olmayıbsa və görməmizdə hər hansı bir pozuntuya səbəb olmayıbsa təqib edirik. Yox, böyüyürsə və ya gözümüzdə, görməmizdə pozuntuya səbəb olursa, görmə pozuntuya səbəb olursa, o zaman cərrahi əməliyyat. Bundan əlavə, prolaktinoma, ən sıx rast gəlinən olan prolaktinoma müəyyən etdiksək, şişin çox böyük olsun və ya olmasın. İlk başda prolaktinoma müəyyən etdiyimizdə mütləq endokrinoloqla bərabər antihormonal müalicə tətbiq edirik və bu tip prolaktinomaları əksər hallarda cərrahi müalicəsiz müalicə edə bilirik cərrahiyəsiz. Amma digərləri, akromegaliya, Cushing,
Bu kimi hallarda isə mütləq cərrahi müalicəyə üstünlük veririk. Bu əməliyyatın adı endoskopik transsfenoidal hipofiz adenoektomiya əməliyyatıdır. Endoskop vasitəsilə burundan giririk. Burundan girdikdən sonra burun bildiyimiz kimi boşluqlu bir orqandır. Burunun bu anatomik olaraq boşluqlarından istifadə edərək normal toxmalara demək olar heç zərər vermədən sfenoid sinus dediyimiz sfenoid sinusun içinə gəlirik. Sfenoid sinus bizim Halmor cibləri kimi bir cibdir. Və buna gəldikdən sonra sadəcə çox kiçik bir dəlik açaraq, çox kiçik bir pəncərədən girərək bu adenomanı xaric edirik. Endoskopik olaraq olduğu üçün, köhnə üsul kimi trepanasiyadan istifadə edilmədiyi üçün, kəllə sümüyü, kəllə qapağı qaldırılmadığı üçün xəstələrin əməliyyat sonrası reabilitasiyası çox tez olur. Xəstələr çox qısa müddət sonra normal həyatına qayıtmış olur və bunlar xoş xasiyyəli olduğuna görə tamamilə çıxardığında təkrarlama ehtimalı çox azdır və bu əməliyyatı edildikdən sonra artıq demək olar ki, heç bu əməliyyatı edilməmiş kimi, normal insanlar kimi heç bir əlilliyi qalmadan və s. Ciddi şəkildə tam normal həyatlarına geri dönür xəstələr. Necə gözəl, mən düşünürəm ki, xəstələr daha tez bərpa olunurlar. Reabilitasiyası, bərpa olunma müddəti qısalır və öz həyatlarına, iş fəaliyyətlərinə tez qayıdırlar. Hər hansı bir fəsad olur mu bu əməliyyatın? Əlbəttə, bütün əməliyyatlar kimi müəyyən riskləri vardır, amma təbii ki, klasik beyin əməliyyatlarına görə riski olduqca azdır. Və dediyim, endoskop vasitəsilə tamamilə bütün görüntü sahəsi kameralar vasitəsilə izlədiyimiz üçün normal anatomik sahələrə zərər vermə ehtimalımız azdır. Ayrıca, bayaq dediyim kimi, beyindən bir qədər ayrı olduğu üçün biz o beyindən o ayrı qisminə müdaxilə edirik və normal beyin toxması bizim əməliyyat sahəsinin kənarda qaldığı üçün normal beyin toxmasına da demək olar ki, heç zərər verilmir. Əziz izləyicilər, yerləşməsi bir də sübut edir ki, niyə baş ağrıları var? Yerləşməsi bir də sübut edir ki, niyə görmə itkisi var? Niyə sizin bütün orqanizmdə funksional, hormonal, funksional pozulma baş verir? Bu olmasın deyən və doktor çox gözəl qeyd edir ki, yerləşməsindən və ölçüsündən əməliyyatın gedişatı asılıdır. İki etaplı olmasın, iki mərhələləri olmasın deyən zamanında böyüməmiş müraciət etsəniz, əməliyyata qərar versəniz, qısa bir müddətdə də bu törəmə xaric olunar və siz əvvəlki sağlamlığınıza qovuşarsınız. Ümumi olaraq götürsək, hipofiz adenomları həyatımızın bütün yaşlarında qarşımıza çıxa bilər. Ancaq uşaqlıq yaşında çox nadir rast gəlinir. Daha çox 30-40-lı yaşlarda qarşımıza çıxır. Qadınlarda bir qədər artıq olmaqla hər iki cinsiyyəti də bu hipofiz adenomlarına rast gəlinir. Müalicə taktikası olaraq isə cinsiyyət ayrımı demək olar ki, yoxdur. Hər kəsdə eyni müalicə taktikası seçilir. Ancaq nisbətən xanımlar bizə daha çox müraciət edir. Səbəbi də xanımlarda bu menstruasiya pozulmaları və s. ilə özünü büruzə verdiyi üçün. Ancaq xanımlarda menstruasiya pozulmaları ilə özünü büruzə verir. Ancaq kişilərdə impotensiya ilə də özünü əslində büruzə verir. Ancaq altında fərqli səbəblər axtarıldığından nisbətən gec yaşda müraciət edə bilirlər. Ancaq bütün bunlara baxmayaraq, hipofiz adenomlarının müalicəsi var. Hipofiz adenomlarının müalicəsində proqnoz digər beyin şişlərinə görə daha yaxşıdır. Əməliyyat edildiyi təqdirdə də reabilitasiyası normal iş həyatına dönmə faizi və müddəti digər şişlərə, digər əməliyyatlara görə daha yaxşıdır. Yetər ki, zamanında endokrinoloqa, neyrocərraha müraciət edək, diaqnozumuz qoyulsun və müalicəmiz edilsin. Təşəkkür edirəm, doktor. Əziz izləyicilərimiz, bugün
hipofizin adenoması haqqında danışdıq, yəni beyində olan törəmələr haqqında. Bu haqda kim danışdı? Həkim uzman neyrocərrah Toğrul doktor Cavadov. Toğrul doktora təşəkkür bildiririk və sizə əziz izləyicilərimiz demək istəyirəm ki, səbəbsiz baş ağrıları olur. Daha doğrusu, səbəblidir. Siz onun səbəbini bilmədən əlinizə keçən hər hansı bir baş ağrı preparatları istifadə edirsiniz. Bəzən onları illərlə istifadə edirsiniz. Amma altda yatan, beyində böyüyən bir törəmə səbəbi ola bilər. Onu zamanında aşkarlasanız, o törəmə bir çox fəsad orqanizmizə yaratmayacaq. Sizi daha cavan saxlayacaq. Daha doğrusu, siz mütəxəssisə müraciət etsəniz, ömrünüzü uzadıb, özünüzü daha cavan saxlayacaqsınız. Bugünlük bu qədər. Törəmə haqqında biz isə davam edirik. Ekrana yaxın əyləşin. Mən bugün sizə südün sterilizə və pasterilizə qaydalarının hamısını açıqlayacağım. Bəs biz hansı qablarda südü qaynatmalıyıq? Bəli, düzgün eşitdiniz. Bu da südün tərkibinə çox təsir edir. Bugün mənim özümün çox sevmədiyi, heç vaxtı dadmadığım süddən danışmaq istəyirəm. Amma süd yaşından fərqli olmayaraq bütün insanlara çox xeyirlidir, xüsusilə də uşaqlara. Bu haqda bugün sizə məlumat verəcəm. Ana südü yalnız əvəz edilməzdir. Digər südləri başqa südlərlə əvəz etmək olar. Ana südünün tərkibində o qədər vitaminlər və yaxud da ki, elə bir maddələr vardır ki, o heç bir südün tərkibində yoxdur. Deməli, biz südü istifadə edərkən nəyə fikir verməliyik? Çoxumuz südü pasterizə və sterilizə edir. Bunun xüsusi qaydaları vardır ki, hansı ki, bugün mən sizə bunların hamısını açıqlayacağım. Bu zaman biz həmin qaynatma dərəcələrinə və qaynatma müddətinə fikir verməliyik. Ekrana yaxın əyləşin. Mən bugün sizə südün sterilizə və pasterilizə qaydalarının hamısını açıqlayacağım. Südün tərkibində 16-dan çox vitamin və vitamina oxşayan maddələr vardır. Xüsusilə də yaz və yay aylarında həmin südlərin tərkibində, yəni mağazada satılan mı deyim, kimsə heyvanlardan həmən sağılmış süd içirsə, yazda və yayda həmin südün tərkibində olan vitaminlər artır. Nəyə görə? Heç bilirsiniz. Çünki heyvan ultrabənövşəyi şüaları qəbul edir və onun südündə D vitamini miqdarı artır. Südü niyə sterilizə və pasterilizə edirlər? Bunun iki səbəbi ola bilər. Birinci səbəbi, südün tərkibində olan mikrobları və bakteriyaları məhv etməkdən ötürü. İkinci səbəbi isə saxlanma müddətini artırmaq üçün. Sizin nəzərinizə bir məlumatı çatdırmaq istəyirəm ki, 47 dərəcədən artıq südü qaynatmaq olmaz. Çünki 54 dərəcəyə, yəni qaynanma dərəcəsi 54 dərəcəyə çatanda südün tərkibində olan bütün vitaminlər məhv olur. Deməli, birinci, əgər biz tərkibində mikrobları məhv etmək istəyiriksə, aşağıdakı qayda ilə bunu etməliyik. Əgər südü 65 dərəcəyə yaxın qaynadırıqsa, bunu 30 dəqiqə, 75 dərəcəyə yaxın qaynadırıqsa, bunu 30 saniyə, 85 dərəcədə isə
5 saniyədən artıq qaynatmaq olmaz. Əgər saxlanmaq müddətini artırmaq istəyiriksə, 130-150 selsi dərəcədə 2-4 saniyə qaynatmaq lazımdır. Pasterizə və sterilizə sütlərin saxlanma müddətini mən sizə açıqlayacağım. Pasterizə edilmiş sütü 36 saat, sterilizə edilmiş sütü 10 gün, mağazalarda satılan konservat əlavə edilmiş sütü isə 6 aydan 1 ilə qədər saxlaya bilərsiniz. Qatıq, qaymaq və yaxud da buna oxşayan süd məhsullarını almaqdan ötürü mayalanma dərəcəsini bilmək lazımdır. Bu 40 selsi dərəcədir, yəni bundan artıq südü qaynatmaq lazım deyil. Pasterizə və sterilizə edilmiş südün tərkibində askarbin turşusu, çoxları bilmirsə, nəzərinizə çatdırmaq istəyirəm ki, askarbin turşusu C vitaminidir. C vitamini südü biz çox saxlayanda və yaxud da pasterizə, sterilizə edəndə onun miqdarı azalır. Məsələn, mağazalarda satılan südlər var, onları zavod istehsalı zamanı, yəni zavod südü istehsal edərkən tərkibinə çoxlu C vitamini əlavə edirlər. Çünki həm çox saxlaya bilərsiniz, həm də ki, istədiyiniz müddətdə istifadə edə bilərsiniz. Bəs biz hansı qablarda südü qaynatmalıyıq? Bəli, düzgün eşitdiniz. Bu da südün tərkibinə çox təsir eləyir. Keyfiyyətli süd almaq istəyiriksə, biz düzgün qablardan da istifadə eləməliyik. Mis və buna oxşar qablarda südü qaynatmaq olmaz. Çünki süd vitaminləri həmən qablarda tez parçalanır. Ona görə də nikel, alüminium kimi qabların özündən istifadə etmək lazımdır. Yəni, südü həmin qablarda qaynatmağa çalışın. Çox vaxtı biz evdə süd tapmadıq da, quru süddən südü hazırlayırıq. Bunların xüsusi texnologiyası var. Zavodlarda həmin texnologiyadan istifadə edirlər. Bugün isə mən sizə ev şəraitində quru süddən necə süd hazırlamaq lazımdır, onu sizin nəzərinizə çatdıracağım. Odur ki, yenə də qələm və vərəqlərinizi götürün, qeyd edin. Deməli, biz bir stəkan nazik, yəni belə quru südü götürürük. Bunun qədər də, yəni hansı süd stəkanından istifadə etmişsinizsə, elə də su stəkanını həmin qaydada istifadə etmək lazımdır. Bir stəkan quru südə 4 stəkan su əlavə etmək lazımdır. Həmin suyun temperaturu 40 dərəcəyə qədər olmalıdır. Çox vaxtı həmin süd, yəni tozu, o həmən suda, yəni qaynar su olduqda, çox da soyuq su olduqda həll olunmur. Onda tozlaşdırılmış süddən istifadə edirik. Tozlaşdırılmış süddən necə istifadə etmək lazımdır? Yenə də mən sizə bunu bugün açıqlayacağım. Tozlaşdırılmış südü həmin suya qatırıq, onda 98% tərkibi həll olunmuş olur. Biz onu soyuq su vannasında soyutmalıyıq. Soyuq su vannasını necə edək? Mən sizə açıqlayacağım. Deməli, bir qazana soyuq su əlavə edirik. Həmin süd məhsulu hansı ki su ilə qarışdırmışıq, o həmin qazanı, həmin su içərisində olan qazanın içərisinə qoyuruq, məhlulu soyuduruq. Həmin məhsulu biz, yəni məhsulumu deyim, qarışığımı deyim, buzdolabında, soyuducuda 3-4 saat saxlayırıq. 3-4 saat saxladıqdan sonra tərkibi bərkləşir və bərk cisimciklər əmələ gəlir. Çünki onun tərkibində olan zülallar bərkləşir. Yəni, mən sizi nəzərinizə çatdırmaq istəyirəm. Həmin bərk maddələri biz narın gözlü süzgəcdən və yaxud da süzgəci istifadə etməyi sevməyən insanlar, məsələn, mənim nənəm süzgəcdən istifadə etmir. Tənzif istifadə eləyib həmin südü süzə bilərlər. Həmin süzülmüş süddən isə gözəl ayran, qatıq, qaymaq və s. buna oxşayan ev şəraitində hazırlanan süd məhsulları əldə etmək olar. Süd məhsullarını, yəni südü əsasən qəbul edərkən orqanizmə nəyə fikir verməliyik? Süd məhsulunun içərisində, yəni südün içərisində qarışıq süd olmasın. Biz keçi südündən və eşşək südündən istifadə edə bilərik. Ən yaxşı, keyfiyyətli, bizim orqanizm üçün lazımlı olan vitaminlər tərkibində olan süd
dəvə südüdür. Ancaq o çox çətinliklə tapıldığına görə keçi südüylə onu əvəz etmək olar. Keçi südünü isə sağıldıqdan həmən sonra içmək lazımdır. Ən uzağı 2 gün soyuducuda saxlamaq lazımdır. Bəs soruşacaqsınız, südün əks təsirləri nədir? Birincisi, düzgün istifadə edilmədikdə bəlğəm əmələ gətirir. Gözdə katarakta yaradır. Böyrəklərdə və ödlərdə daş əmələ gətirir. Odur ki, südü istifadə edərkən düzgün şəkildə, yəni qaynama dərəcəsinə və dəqiqəsinə fikir vermək lazımdır. Odur ki, bu məlumatları nəzərinizdə saxlayın və südü istənilən vaxt istifadə edin. Odur ki, südü düzgün qaydada istifadə edək. Yəni, pasterizə və sterilizə vaxtlarını, dərəcələrini unutmayaq. Verilişimizə diqqətlə qulaq asaq və südü istədiyimiz vaxt, istədiyimiz saatda içək. Mürəkkəb xəstəliklər haqqında danışarkən məqsədimiz sizi əsla qorxutmaq deyil. Daha da ürəkli olun, inanın. Həkimlərə etibarınızı itirməyin. Ən son xəstəlikdə əlbəttə ki, bütün həkimlər toplaşıb qalib gələ biləcəklər. Sadəcə siz həkiminizə inanın və müraciət edin. Hər birinizi sağlam görmək ümidi ilə bugünlük bu qədər.